devam eden yağışlı hava şəraiti çaylarda suyun səviyyəsini artırıb. Aparılan müşahidələr də bunu təsdiq edir. Plana görə ayda çaylardan 6 dəfə su ölçmə işləri aparırıq. Amma yağışların intensiv olduğu vaxtlarda, çaylarda suluq nisbətən çox olan vaxtlarda, artan vaxtlarda biz əlavə su ölçmə işlərini davam elətdik. Bizim müşahidələr göstərir ki, yəni normalara uyğun olaraq, mövsümə görə, həm də yağıntılara görə çaylarda suyun artması normalara uyğundur. Son günlər ölkə ərazisində yağan aramsız yağışlar bölgə çaylarında da suluğun səviyyəsini xeyli artırıb. Lakin mütəxəssislər bildirirlər ki, çaylarda suyun səviyyəsi artsa da aparılan müşahidələr sel təhlükəsinin olmadığını göstərir. Ümumiyyətlə, Şimal-Qərb regionunda yerləşən çaylarda vəziyyət eynidir. Al-hazırda bu dağlara, dağ ətəklərinə bu qar, sulu qar yağır. Ona görə də mən belə düşünürəm ki, sel təhlükəsi gözlənilmir. Çünki yuxarı dərələrə yağış yağmır da. Rayon ərazisinə yağıntı düşür, yağış yağır, amma yuxarı dağlarda biz bunu qar yağdığı müşahidə edirik. Şimal-Qərb bölgəsi selli çayların olduğu bir bölgədir. Burada 20-yə qədər dağıdıcı selli çay var. Buna görə payız və yaz aylarında həmin çayların yataqları təmizlənməsi və bəndlərin bərkidilməsi ilə bağlı işlər aparılır. Çaylarda yaşanan yeganə xoşagəlməz hal sakinlər tərəfindən çay yataqlarına atılan məişət ulantılarıdır ki, bununla bağlı da dəfələrlə söhbətlər aparılıb.